Salam olsun izleyen herkese. Deməli, səhifə 135-in həllini öyrənmək istəyirsiniz. Atanın 47, qızının isə 13 yaşı var. Neçə ildən sonra atanın yaşı qızın yaşından 3 dəfə böyük olacaq. Deməli, bu məsələni tənliklə həll etmək çox asandır. Amma bu ibtidai sinif şagirdi, bunu biraz tənliklə onun üçün çətin olduğuna görə, burada da gördüyünüz kimi yazılıb ki, məsələni cədvəl qurmaqla həll edin. Görək, cədvəl qurmaqla məsələni necə həll etmək olar? Deməli, mən belə bir cədvəl çəkirəm. Bura yazıram il. Çünki bizdən soruşur ki, neçə ildən sonra. Bura yazıram ata, yəni atanın yaşı. Bura yazıram qızın yaşı. Bir də deyir ki, 3 dəfə böyük olacaq. Yəni, atanın yaşı ilə qızın yaşının nisbətini tapmaq lazımdır. Burada yazıram nisbət, yəni bölünməsi. İndi hal-hazırda atanın neçə yaşı var? 47. Bəs qızın neçə yaşı var? 13. İndi bizdən soruşur ki, neçə ildən sonra bilmirik. Bura yazırıq 1 il. 1 il keçdi. Atanın neçə yaşı oldu? 48. Qızın neçə yaşı oldu? 14. 48, 14-ü bölünmür, yəni 3 düşmür, tam şəkildə bölünmür. Bizə lazımdır ki, 3 dəfə böyük olsun. İndi ikinci çəkirik, ikinci sütunumuzu çəkirik. 2 il keçdi. 2 ildən sonra atanın yaşı neçə oldu? 49. Qızın neçə yaşı oldu? 15. Yenə də gördüyümüz kimi 49-15-ə bölünəndə 3 düşmür, həm də tam ədəd alınmır. 3 il keçdi. 3 ildən sonra atanın neçə yaşı oldu? 50. Qızın neçə yaşı oldu? 16. Deməli, yenə də 50-ni 16-ya böləndə 3 tam düşmür. 4 il keçdi. 4 ildən sonra atanın neçə yaşı oldu? 47-nin üstə 4 gəlirik, elə də 51. Bəs qızın neçə yaşı oldu? 13-ün üstə 4 gəlirik, 17. Aha, indi 51-i bölürük 17-yə. 51-i 17-yə böləndə düşür 3. Deməli, 4 ildən sonra ata qızından 3 dəfə böyük olacaqdır. Amma bunu tənliklə də həll etmək olardı. Necə həll edərdik? Atanın indi 47 yaşı var. Neçə ildən sonra ata qızından 3 dəfə böyük olacaq? Tutaq ki, x ildən sonra. Və bu zaman qızın neçə yaşı olacaq? 10, 3 üstə gələk x olacaq. Amma bunlar bir-birinə bərabər olmayacaq. Çünki ata qızdan böyükdür. Neçə dəfə böyükdür? 3 dəfə. Deməli, qızın yaşını göstərən ifadəni 3-ə vursaq, alınacaq atanın yaşı. İndi bu tənliyi həll eləsək, 47 üstə gələk x bərabərdir, 39 üstə gələk 3x. Buradan alırıq, x-i keçirik 3x-in yanına, 2x bərabərdir, 47-ni də keçirik 39-un yanına. 17-dən 9 çıxanda 8, x bərabərdir 4. Gördüyümüz kimi yenə də həmin 4-ü aldıq. 4 ildən sonra ata qızından 3 dəfə böyük olacaq. İkinci məsələnin şərtində deyilir ki, boyu 18 cm olan bir bitki hər həftə 6 cm. Boyu 24 cm olan ikinci bitki isə hər dəfə 4 cm uzanır. Neçə həftədən sonra bitkilər eyni boyda olacaq? Yenə də cədvəl çəkməklə də həll eləyək. Deməli, belə bir xətt çəkirəm. Deməli, bura yazıram həftə, çünki bizdən soruşur ki, neçə həftədən sonra. Bura yazıram birinci bitki, burada yazıram ikinci bitki. Hal-hazırda bu bitkinin boyu nə qədərdir? 18. Bunun boyu nə qədərdir? 24. Bu həftədə nə qədər boy atır? 6 cm. Yadımda qalmaq üçün burayı alıram 6. İkinci bitki isə həftədə nə qədər boy atır? 4 cm. Burada yazıram 4. Yəni, bu 4 qədər artır. İndi bir həftə keçdi. Bu nə qədər böyüdü? 18 üstə gələk 6. Yəni, oldu 24 cm. Bu nə qədər böyüdü? 4. Oldu 28 cm. Bunlar eyni boyda olmadılar. İkinci həftə keçdi. 24-ün üstünə 6 gəldi. Oldu 30. Burada da 28-ün üstə 4 gəldi. Oldu 32. Yenə də boyları bərabərləşmədi.
Üçüncü həftə keçdi. Bunun boyu oldu 30 üstə gəl 6, 36. Bunun boyu oldu 32 üstə gələk 4, oldu 36. Deməli, 3 həftədən sonra bu bitkilərin boyları bir-birinə bərabər olacaq. Yaxud da ki, neçə həftə olduğunu bilmirik. Bu bitkinin hal-hazırda boyu 18-dir və hər həftə 6 cm uzanır. Deməli, tutaq ki, en həftədən sonra olur 6 in. Bərabərdir. Bərabər olmalıdır o birisinə. O birisinin də boyu 24 idi və həftədə 4 cm uzanır. Neçə həftədən, yəni bunların hər ikisi üçün bərabər olan həftə olsun, onu da vururuq 4 inə, olur 4 in. İndi bu tənliyi həll edirik. 2 in bərabərdir. 24-dən 18 çıxır 6. En bərabərdir 3. Gördüyümüz kimi təhlillə də həll eləyəndə həmin cavabı tapdıq. 3 həftədən sonra bu bitkilərin boyu bir-birinə bərabər olacaqdır. 3-cü məsələnin şərtində deyilir ki, Səmranın 5 manatı, Kənanın isə 3 manatı var. Babası hər həftə onlara 3 manat, hər birinə həftə yox. Babası hər birinə günə 3 manat verir. Neçə gündən sonra onların pulları birlikdə 38 manat olacaqdır. Yenə də bir cədvəl qururam. Deməli, bura yazıram babanın, yazıram, yəni babam verdiyi pul. Bura yazıram Səmra. Bura da yazıram Kənan. Hal-hazırda Səmranın 5 manatı var, Kənanın isə 3 manatı var. Burada cəmini yazıram, çünki bizdən soruşur ki, cəmi 38 manat olsun. İndi birinci gün baba bunlara 3 manat verdi hərəsinə. Bunun pulu oldu 8 manat, bunun pulu oldu 6 manat, cəm oldu 14 manat. İkinci gün baba buna 3 manat verəndə oldu pulu 11 manat, bununki oldu 9 manat, cəm oldu 20 manat. Üçüncü gün bunun pulu oldu 14 manat, Kənanın pulu oldu 12 manat, cəm oldu 26 manat. Cədvəlimizi uzadırıq. Dördüncü gün baba buna verdi 3 manat, oldu 17 manat, buna da verdi 3 manat, oldu 15 manat, cəm oldu 32 manat. Əslində, diqqət yetirsək, görərik ki, cəm nə qədər artır? 6-6 artır. Heç bunları hesablamadan da birbaşa bunu hesablaya bilərik. 5-ci gün Səmranın pulu oldu 20 manat, Kənanın pulu oldu 15 üstə gələk 3, 18 manat və cəm oldu 38 manat. Deməli, 5 gündən sonra onların pullarının cəmi 38 manat olacaqdır. Yenə də bunu tənlik qurmaqla da həll etmək olar.